Şəkidə bir nəfərin xəsarət alması ilə nəticələnən yol qəza hadisəsi baş verib. Hadisə Qara Məryəm İsmayıllı Şəki magistral yolunun Şəkinin Oroban kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Şəki şəhər sakini 35 yaşlı Vüqar Əyyubovun idarə etdiyi 10VP921 dövlət nömrə nişanlı VAZ-2106 markalı avtomobil idarə etməni itirərək yolun sağındakı ağaca çırpılıb. Daha sonra zərbənin təsirindən avtomobil bir neçə dəfə aşıb. Əyyubov Vüqar döş qəfəsinin qapalı travması diaqnozu ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Vəziyyəti qənaətbəxşdir. Faktla bağlı araşdırma aparılır.